Salam hörmətli izləyicilər, sizlərə yeni satışa çıxmış 3 otaqlı mənzili çəkib təqdim edirəm. Mənzil Xırdalan şəhərində yerləşir, Xırdalanın mərkəzində, Köhnə Bazarın yanında. 3 otaqlı mənzildir, Leningrad proyektli mənzildir, 5 mərtəbəli binanın 3-cü mərtəbəsində yerləşir. Bura mənzilin giriş qapısıdır. Girişdən sağ tərəfdə mənzilim yataq otağı yerləşir. Döşəməsi parketdir. Yer çəkən mənzildir. Otağın qarşısında balkonu var. Balkon bağlanılıb. Burada mənzilin qonaq otağıdır. Buradan da balkona çıxış var. Geniş, işıqlı mənzildir. Balkonlu bağlanılıb. Tam yaşayışlı binadır. Qaz, su, işıq daimidir. Kupsalı mənzildir. Burada mənzilin santar qovşağı yerləşir. Santar qovşağı ayrı-ayrı. Burada mənzilin mətbəxi yerləşir. Mənzil Xırdalanın mərkəzində, Köhnə Bazarın yanında yerləşir. Orijinal 3 otaqlı mənzildir. Divarda patologda işləmələr əllə işlənib. Bura mənzilin İkinci yataq otağıdır. Burada da belə bir balkonu var. Yer çəkən mənzildir. Orijinal 3 otaqlı mənzildir. Sahəsi 90 kvadrat metrdir. Qubcalı. Qiyməti 90 min manatdır. Ətraflı məlumat əldə etmək istəsəz, qeyd olunan nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bugünlük bu qədər. Sağ olun.